İtkin düşən 4 yaşlı Zəhra Nizami rayonu ərazisində diləndirilərkən tapılıb. İyunun 4-də axşam saatlarında naməlum şəkildə yoxa çıxan Zəhra Bağırzadə bugün tapılıb. Zəhranı öz qohumları Nizami rayonunda yerləşən 8-ci kilometr bazarı ərazisində dilənən zaman tapıblar. Nitkində nisbətən güsur olan Zəhra baş verənləri hələlik izah edə bilmir. Tibbi müayinəyə aparılan Zəhranın öz məhəllələrinə yaxın ərazidə yaşayan qaraçılar tərəfindən qaçırıldığı ehtimal edilir. Son bir neçə gündə polis şəhərin qaraçılar yaşayan ərazilərində əməliyyat axtarış işləri aparıb. Biləcəri, Suraxanı, Varovski kimi ərazilərdə kompakt yaşayan qaraçıların evlərinə daxil olaraq itkin düşən uşağın izlərini axtarmağa cəhd ediblər.